O, həmişə 18 yaşında mərd, məsum, git bir oğul olaraq qalacaq. Balamın arzuları çox idi. Amma oğlum elə bir zirvə fəth etdi ki, indi onunla təkcə böyüdüyü Eluba deyil, bütün Azərbaycan qürur duyur. Mənim oğlumun adı vətən müharibəsində qəhrəmanlığı ilə tarix yazan igidlərin sırasındadır. Bunu Neftçalalı şəhid Mirmöhsün Əhmədovun anası Arzu Əliyeva deyir. 18 yaşında əbədiyyət yolculuğuna çıxan Mirmöhsün qısa ömrünə böyük qəhrəmanlıq sığdırdı. 18 yaşı var idi Mirim Öğsümün. Arzuları da özü kimi gənc idi. Polis olmaq, asayişi qorumaq və qanun keşiyində dayanmaq istəyirdi. Yaşıdlarından olduqca fərqlənirdi. Sakit, mehriban, hər kəsin köməyinə yetən oğul kimi tərbiyə almışdı. Anasını çox sevirdi. Ana vətən sənsən deyirdi ona həmişə. Vətəni anası kimi görməyi də əbəs deyildi. Uşaq yaşlarından evdə vətən bizim anamızdır. Onun bir qarış torpağı belə düşmən əsarətində qalmamalıdır cümləsini də tez-tez işlədərdi. Tamam başqa bir evlad idi oğlum. Ağlımın ucuna belə gəlmir ki, haradasa mən ondan incimişəm evlad kimi. Bir dəfə məni incidib, darıxdırıb, yox. Getdiyi yol şərəfli yoldur, uca zirvədir. 137 gündür mən hər gün məzar üstünə gedirəm. Gün olur bir yox, iki dəfə, üç dəfə gedirəm. Sanki mən balam geri qayıdacaq kimi gedirəm ora. Elə bilirəm balam əsgərdir, açılsa qayıdacaq. Şəhid anası deyir ki, yeganə təsəllim odur ki, şəhidlər ölmür, onlar diridirlər. Vətən borcunu ödəmək üçün sanki tələsirdi Mirmöhsün. Səbirsizliklə hərbi xidmətə çağırılacaq günü gözləyirdi. Çağırış zəngi gələndə ailəsi ilə sevincəyə sağollaşıb, 2020-ci ilin iyulun 13-də hərbi xidmətə yollanır. Səhhətinə görə dəfələrlə əməliyyat olunan Mirmöhsün vətən müharibəsinin ilk günlərində döyüşə atılır. Ailəsi onun bu istəyinə qarşı çıxmaq istəsə də, qəhrəman əsgərin adından dönmür. Qubadlı, Xocavənd və Füzuli uğrunda gedən döyüşlərdə böyük şücaətlər göstərir. Füzuli istiqamətində gedən ağır döyüşlərin birində isə o, qəhrəmancasına şəhid olur. Ailənin fəxirli övladı olan Mirmöhsün qonşuların, qohumların, dostlarının da sevimlisi idi. Mirmöhsün Füzuli istiqamətində döyüş gedən zamanda cəsurcasına şəhid olub, həqiqətən də. Komandirləri uca boylu olduğuna görə komandirlər həmişə deyir ki, Mirmöhsün özü qoruyucudan. Ali Başkomandan İlham Əliyevin sərəncamı ilə əskər Mirmöhsün Əhmədov ölümündən sonra vətən uğrunda Füzulinin azad olunmasına görə, Xocavəndin azad olunmasına görə və Qubadlının azad olunmasına görə medallar ilə təltif olunur. 18 illik ömrünə bütöv bir qəhrəman taliyi yaza bildi Mirmöhsün. O taliyi ki, həmişə danışılacaq. Ömrün qısa olsa da, müharibənin odundan alovundan keçib səni qəhrəmana çevirən həyat dastanın hələ neçə-neçə illər dillərdən düşməyəcək. Səni yaşadacaq, sənin arzularını, ananın səninlə bağlı arzularını solmağa qoymayacaq. Torpaq qeyrətimdir, vətən namusum, şəhidin silinməz adı iz kimi. Mən də öz borcumu qaytardım ana. Düşmənə dağ çəkdi mübariz kimi, tarixə ad yazdım Mirmöhsün kimi. Tarixə yazılan adın mübarək, igid əsgər. Sən Qarabağımızı düşmən işğalından azad edərək, 18 illik ömrünü bizə bağışladın. Ömür payını vətən üçün yaşayanlar isə həmişə ehtiramla xatırlanır. Sən də həmişə belə anılacaqsan, igid əsgər kimi, vətənsevər oğul kimi, məzarında rahat uyu şəhidim. İsmail Cəfərli, Kürçaylı Məmmədov, Neftçala.